Prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun təşkil etdiyi fərdi jurnalist yazıları müsabiqəsinin qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Tədbirdə çıxış edən fondun icraçı direktoru Vüqar Səfərli bu ilin Azərbaycan üçün uğurlu olduğunu bildirib. Vüqar Səfərli bu il həm də jurnalistlər üçün ikinci binanın istifadəyə verilməsi, 255 jurnalistin mənzillə təmin olunması, eyni zamanda jurnalistlər üçün üçüncü binanın təməlinin atıldığını nəzərə çatdırıb. Azərbaycan prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov isə 2017-ci ilin İslam həmrəyliyi ili elan olunduğunu qeyd edib. Azərbaycan prezidentinin köməkçisi Dünya Azərbaycanlılarının Həmrəylik gününün dünyada Azərbaycanlıların həmrəyliyinə nail olunması istiqamətində mühüm bayram olduğunu qeyd edib. Vurğulayıb ki, medianın maddi-texniki bazasının gücləndirilməsi, jurnalistlərin peşəkarlığının artırılması 2018-ci ildə də davam etdiriləcək. Mətbuat Şurasının sədri Əflatun Amaşov 2017-ci ildə Azərbaycan mətbuatının daha da püxtələşdiyini, peşəkarlığın artdığını söyləyib. Sonra müsabiqə qalibləri mükafatlandırılıb. Xəyalə Məmmədova, Şakir Qurbanov, Hümbət Məmmədov, AzərTaç.